KOB evləri şəbəkəsi genişləndiriləcək. Bu barədə Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin sədri Orxan Məmmədov məlumat verib. Orxan Məmmədov Qarabağda iş qurmaq istəyi ilə bağlı müraciət edən sahibkarlarla bağlı da danışıb. İşğaldan azad edilmiş ərazilərdə biznes qurmaq istəyən sahibkarların sayı artır. Türkiyə, Qazaxıstan, Macaristan və Rusiyadan da müraciətlər var. Sahibkarlar Qarabağda müxtəlif sahələr üzrə əməkdaşlıqda maraqlıdır. Bu barədə Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin sədri Orxan Məmmədov məlumat verdi. İşğaldan azad edilmiş ərazilərdə biznes qurmaq istəyən sahibkarlardan KOBİ-yə 1339 müraciət daxil olmuşdur. Müraciətlərin 27% tikinti işlərinin, 27% ticarət və xidmət sahəsinin, 21% sənayenin, 18% kənd təsərrüfatını və digər 7% isə turizm, səhiyyə, təhsil, mədəniyyət, nəqliyyat və logistika sahələrini əhatə edir. KOB-ların satış imkanlarının genişləndirilməsinə də dəstək göstərilir. Sahibkarların müraciət əsasında agentlik daxili bazarda 26 sahə üzrə araşdırma aparıb. İstehsalın düzgün qurulması və planlaşdırılması üçün daxili bazar araşdırmasına çəkilən xərclərə dövlət dəstək göstərir. Mikro sahibkarlar üçün bu xərclərin 80, kiçik sahibkarlara isə 50% qarşılanır. Dəstək məbləğinin maksimal həddi 20.000 manatdır. KOB Cluster şirkətinin şəhadətnaməsini almış kommersiya hüquqi şəxslər mənfəət vergisindən, torpaq vergisindən və əmlak vergisindən 7 il müddətinə, həmçinin müvafiq təsdiq edici sənəd əsasında istehsal yaxud emal məqsədləri üçün texnikanın, texnoloji avadanlıqların və qurğuların idxalı üzrə ƏDV-dən azad olunurlar. Orxan Məmmədov deyir ki, Azərbaycanda istehsalla məşğul olan sahibkarlar məhsullarını böyük ticarət şəbəkələrinə çıxara bilmir. Artıq bir neçə böyük şəbəkələrdə, supermarketlərdə biz öz nöqtəmizi yaratmışıq ki, sahibkarlar təminatsız olaraq orada öz məhsullarını sata bilsinlər. Həmçinin maliyyə resurslarına çıxışda problemi qeyd edərdim. Müxtəlif dövlət xidmətləri, dövlət qurumlarının maliyyə dəstəkləri var. Onların istifadəsində problemlərdir. Həmçinin özəl bank və bank sektoru ilə bağlı əlaqələrdir. Əsasən burada biz girov məsələlərini görürük, sənədləşmədə problemləri görürük. Xüsusən regionlarda çalışan sahibkarlar dövlət dəstəyindən xəbərsiz olduğundan KOBİ-yə bu məsələdə iş adamlarına dəstəyini davam etdirəcək. Zümrüd Tahirqızı, Rahil Bəhluzadə, ATV Xəbər.